Biz demək Sumqayıt şəhərində yaşayırıq. Özüm Xəlil Füqar Qəriboğlu, birinci qrup əllər. 2012-ci ildə cənab prezident və hörmətli Mehriban xanım iştirakı ilə dekabrın 24-də bizim Sumqayıt şəhərində yerləşən binamızın 12 mərtəbə 96 mənzilli Qarabağ əllər və Şəhid əllər binasının açılışı olmuşdu. Cənab prezident açılışda qeyd eləmişdi, dövlətimiz sizlərə qayğısıdır bu binanın tikilib sizlərə verilməsi, şəraitdir, yaxşı binadır. Yaşayarsınız ilə belə ailənizlə şad firavan. Cənab prezident evi verdi, gedəndən sonra problemlər binada yaranmağa başladı. Ən böyük problemimiz bu binada sənəd problemidir. Bizə sənəd vermirlər. Kirayə müqaviləsi verilib, bütün səlahiyyətlər də icra hakimiyyətindədir. Evdə bir nə isə dəyişiklik eləməyə, yəni nə isə eləməyə heç bir ixtiyarımız yoxdur. Evə, tutaq ki, ev veriləndə kimisə oğlu subay olub, sonradan evlənib onun yolda gəlini qeydiyyətə salmağa caza yoxdur. Qadağalar biz elə başa düşürük ki, cənab prezident bilmir bu şeylərdən. Bu aşağıdakı məmurlardır bunlar. Suyun əngəllər yaradırlar. Sənət problemindən əlavə bizim isti suyun ümumi katel ilə təmin olunur binamız. İsti suyumuzun qiyməti 40 qəpik idi. Bir il bundan qabaq 500% qaldırdılar, elə də 1 manat 92 qəpik. Burada binada yaşayanlar hamısı əlillərdir, şəhid əlillərdir, pensionerlər, təqaüdçülərdir. Əksəriyyəti işləmir. 500% qiymət qaldırmaq biraz düzgün deyil də, 100% qalxa bilər. Müraciət etmişsiniz onlara? Biz müraciət keçən il Azərstil təhsilatda olmuşuq Bakı şəhərində. Yaşar müəllimlə görüşmüşük. Yaşar müəllimə iradlarımızı bildirmişik. Biz ödəyə bilmirik də, biz belədir vəziyyət, imkansızıq. Deyib ki, hələn bu son deyil. Qiymət qalxacaq, səlahiyyətlər İqtisadiyyat Naziri və Maliyyə Naziri tərəfindən səlahiyyətlər verilib Azərstil təhsilata. Daxili Yaşar müəllim Respublika Azərstil təhsilatının sədridir. Deyib ki, qiymətləri hələ bu son deyil, 3 manat, 4 manata kimi qiymətlər qalxacaq, isti suyun qiymətləri. Bizim binaya bir güzəştli status yoxdur da, heç bir bu dövlət idarələri tərəfindən heç bir güzəşt olunmur. İndi də bu yaxınlarda olub ki, liftin qiyməti. 1 manat idi, indi xəbər göndərib lift idarəsi ki, 1 manat 40 qəpikdən pul ödəməlisiniz. Aylıq. Qaldıra-qaldıra yerlər, amma pensiyalarımız yerində qalır. İcra hakimiyyətində dəfələrlə olmuşuq. Prezident aparatında olmuşuq, sonra nazirlikdə olmuşuq, əmək və hanı sosial müdafiə. İcra hakimiyyətinə getsən, başçı ilə görüşməyə imkan vermirlər. Bir dəfə görüşmüşük, bəzi problemlərimizi həll edib bura gələndən. Gedirsən, mümkün deyil görüşmək. Başçının mavinləri alladır bizi. Gedirik, qəbul eləyir, boş-boş sözlər, vədlər verir, alladır. Heç bir şey, əməl yoxdur. Şöbə müdirlərlə görüşsən, əməl yox. Gedirsən, qəbula salırlar, şeylər, yazırlar qəbula, zorla yazırsan və başçının qəbuluna çağırmırlar. Əliyev təvəkkülisi oğlu, şəhid atası. Bizim aldığımız evin elə bura köçəndən böyük qayğılarla, problemlərlə rastlaşmışıq. Heç birisi həll olunmaq istəmir. Elə gedirik icra hakimiyyətinə, sonra baş nazirin qabuluna getmişik, prezident aparatına getmişik, 50 müəllimin yanında olmuşuq. Onlar gülürlər ki, bu boyda problem niyə qoyub gediblər? Sonra gedib soruşuruq ki, bizə niyə dokument vermirlər, evin dokumentini? Deyir ki, siz satırsınız. Evi bizə veriblərsə, biz sata da bilərik, köçüb gedə də bilərik. Güya biz satırıq, ikinci dəfə yenə o sürə dururuq. Onun günahı bizdədir, o problemi yaradan evi verəndir. Evi siyahıya alandır. Deyir, görənin gözünü çıxardırlar, danışanın dilini kəsmirlər. Belə şey olmaz. Demək, bunlar əgər orada bir çox var, kim ev alıb, kim nətər alıb, vursun kompüterə görsün, mən almışam, mənə ikinci dəfə verməsin. Bunun bizi, başqasının nə günahı var ki, ona evin dokumentini vermirlər, kağızını vermirlər ki, bu ev onun olsun. Bir də görürsən, bir artistlərə dokument verirlər, ev verirlər, dokumentində verirlər, hələ bir onu özəlləşdirmiş halda verirlər. Kupça ilə bir yerdə. Amma heç olmasa bizə kupçasız da bir dokument versinlər ki, bu ev bizimdir. Niyə kupçasız verilməlidir? Verilsin, əlbəttə ki, verilsin. Sizdə səbəb nədir belə sizə yad münasibət edirsiniz? Mən dedim də,
Onlar deyirlər ki, güya biz evi alandan sonra satırıq. Sabah budursunuz. Hə. Satırıq. Yaxşı, satırıq, satırıq. Mənim də satıram. Güya mən ondan sonra gəlib ikinci dəfə, üçüncü dəfə o sinə durub ev alıram. Qoymaz. Bunu evlər idarəsi var, orada siyahı var. Ona, belə bir hal yaşanıb əvvəllər, yəni belə bir şey olur. Bilmirəm, biz güclə 25 ilə şəhid olandan sonra 25 ildən sonra güclə ev almışam. Bilmirəm, o da məcburi güclə. Bakıdan o nazir dəyişəndən sonra başqa nazir gəldi, onda komissiya gəldi. Sonra alındı ki, mənə ev verəcəklər. Vermirdilər, heç vaxt vermirdilər. Mən də burada qalıram, ehtiyatda olan hərbi şeyin birinci qrup Qarabağ əldi. Deməyim odur ki, bizim generatorumuz bu dağı yox dərəcəsindədir. Xərəb olub qalıb, heç bir Sumqayı şəhərindən, Azər Işıqdan gəlib bunu, təhvil götürmürlər bunu, havada qalıb. Allah göstərmə, o sürən gün uşaqlar qalmışdı liftdə, generator da xərəbdir. Güclə çıxartıblar bu liftdən uşaqları. Nə vaxtacan belə olmalıdır.